Rusiya prezidenti Vladimir Putin və Rusiyanın Təhlükəsizlik Şurasının üzvləri Ermənistan-Azərbaycan sərhəddində baş verən qarşıdurmanı müzakirə ediblər. TASS xəbər verir ki, bunu Vladimir Putinin mətbuat katibi Dmitri Peskov söyləyib. Ermənistan-Azərbaycan sərhəddindəki vəziyyətlə əlaqədar fikir mübadiləsi aparılıb deyə o qeyd edib. Dmitri Peskovun sözlərinə görə Rusiya prezidenti münaqişənin alovlanması ilə bağlı narahatlığını bildirib və atəşkəs rejiminin tətbiqinin vacibliyini vurğulayıb.